Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Qardaşının qatilini ürəyindən bıçaqladı. Sumqayıtda kütləvi davanın təfərrüatları məlum oldu. Karantin qaydalarını pozaraq binanın damında domino oynadılar. Dilə gəlməz cinayət, qohumlar arasında qan töküldü. Maşın yoldan çıxaraq açdı, sürücü hadisə yerində keçindi. 17 yaşlı qız özünü asaraq intihar etdi. Polisin ünvanına təhqirici ifadələr işlədənlər saxlanıldı. Oğul atasını bıçaqladı. Ağdaşda sürücünün ölümüyle nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Niva markalı avtomobillə Ağdaş Ərəb yolunda hərəkət edən Kükəl kənd sakini 33 yaşlı Hacı Qədirov qəza törədib. Sürücü anidən idarə etməni itirib və maşın yoldan çıxaraq aşıb. Hacı Qədirov aldığı ağır bədən xəsarətlərindən elə yerindəcə dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Qubada idarə etmədən çıxan avtomobil ağaca çırpıldı. Xəsarət alanlar var. Quba-Xaçmaz yolunun 2-ci kilometrliyində rayonun Alekseyevka kəndindən keçən hissəsində qəza baş verib. Xaçmazdan Quba istiqamətində hərəkət edən Kia markalı avtomobilin qarşısına ağ çıxıb. Nəticədə sürücü idarə etməni itirərək avtomobili yol kənarındakı ağaca çırpıb. Zərbənin gücündən avtomobil ağacı kökündən çıxarıb. Qəza zamanı 2 nəfər sürücü və yanındakı sərnişin xəsarət alıb. Yaralılar Quba müalicə diaqnostika mərkəzinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Bakıda oğul atasını bıçaqladı. Hadisə Binəqədi rayonu 9-cu mikrorayon adlanan ərazidə qeydə alınıb. Rayon sakini Şahlar Abdülhəsən oğlu Əskərov mübahisə zəminində oğul tərəfindən bıçaqlanıb. Yaralı təcili yardım briqadasının köməyi ilə xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Oğuzda 17 yaşlı qız intihar etdi. Səhər saatlarında rayonun Zərrab kəndində Ülviyə Bəxtiyar qızı Məmmədovanın meydi yaşadığı evin həyətindəki talvardan asılı vəziyyətdə yaxınları tərəfindən aşkarlanıb. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Oğuz rayon şöbəsinə təhvil verilib. Faktla bağlı Oğuz rayon prokurorluğunda araşdırma aparılır. Bayıl qəsəbəsində xüsusi karantin rejiminin tələblərini pozaraq evdən bayıra çıxan, bir yerdə toplaşaraq domino oynayanlar saxlanıldı. Azərbaycanın iri rayon və şəhərlərində tətbiq edilən sərt karantin rejiminin qüvvəyə minməsinə baxmayaraq bəzi vətəndaşlar tərəfindən bu qaydalara əməl edilməməsi hallarına rast gəlinib. Belə ki, Səbail rayon polis idarəsi 8-ci polis bölməsi əməkdaşları tərəfindən xidmət ərazidə yoxlama aparılan zaman Bayıl qəsəbəsində 11 nəfərin yaşayış ünvanlarını tərk edərək karantin qaydalarına zidd olaraq bir yerə toplaşıb, domino oynadığı ortaya çıxıb. Həmin şəxslər saxlanılaraq bölməyə gətirilib. Onlardan ikisi məhkəmənin qərarı ilə 10 sutka inzibati qaydada həbs edilib. Digər şəxslər isə inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə ciddi cəzalandırılıblar. İyun ayının 7-sində Yasamal rayonunda bir nəfər xüsusi karantin rejiminin tələblərini pozduğu üçün polis əməkdaşları tərəfindən saxlanıldı. Bina sakinləri isə həmin şəxsin saxlanılmasına etiraz əlaməti olaraq polisə qarşı nalayiq ifadələr işlətdilər. Hələ bu azmış kimi məişət tullantılarını da polislərin üzərinə atdılar. Artıq saxlanılanlar var. Sərtləşdirilmiş xüsusi karantin rejiminə nəzarətə həyata keçirən polis əməkdaşları Yasamal rayonu ərazisindəki yaşayış binalarından birinin həyətində karantin rejimi qaydalarını pozan şəxsi saxlayarkən həmin binada yaşayan bir qrup sakin mənzillərin eyvan və pəncərələrindən polis əməkdaşlarının üzərinə müxtəlif əşyalar ataraq onların ünvanına təhqirici ifadələr səsləndiriblər. Buna baxmayaraq polis əməkdaşları təmkin nümayiş etdirib və karantin rejimini pozan həmin şəxslər barəsində inzibati tədbir görüblər. Aparılan araşdırmalarla asayiş keşişçilərinin üstünə müxtəlif əşyalar atan 11 nəfərin də şəxsiyyəti müəyyən edilib və onlar saxlanılaraq müvafiq araşdırmalar aparılması üçün ərazi polis orqanına gətiriliblər. Hazırda onların törətdikləri əlmələ hüquqi qiymət verilməsi üçün zəruri araşdırmalar davam etdirilir.
Sumqayıtda kütləvi dava ölümlə bitdi. Qardaşının qatilini ürəyindən bıçaqladı. Hadisənin təfərrüatları məlum oldu. Hadisə axşam saatlarında şəhərin 10-cu mikrorayon adlanan ərazisində yerləşən parkda baş verib. Qətil pul borcu üstündə baş verib. Namiq Rəhimov mübahisə zəminində 32 yaşlı Zöhrab Qasımovu bıçaqlayaraq öldürüb. Qardaşının öldüyünü görən 31 yaşlı Tofiq Qasımov bıçaqla elə həm yaşadı Namiq Rəhimovun ürəyindən vurub. Tofiq Qasımov isə Namiq Rəhimovun kimliyi məlum olmayan tanışı kəsici alətlə ağır xəsarətlər yetirib. Həmin şəxsin hadisə yerindən qaçdığı deyilir. Hazırda faktla bağlı araşdırma aparılır. Dilə gəlməz cinayət, qohumlar arasında qan töküldü, bıçaqlanan var. Hadisə Göyçayda baş verib. Hadisə Göyçay rayonunun Natavan küçəsində avtovağzalın yanında baş verib. Əslən Göyçaydan olan və Bakıda yaşayan 30 yaşlı Mirzə Əlibalaoğlu Məmmədov ailə münaqişəsi zəminində aralarında baş verən dava zamanı batısının kürəkəni İsmail rayonu Kürtmaşı kənd sakini 25 yaşlı Şəhriyal İlqaroğlu Məmmədovu bıçaqlayıb. O bıçaqla Şəhriyar Məmmədovun cinsiyyət orqanını və əlini kəsib. Çoxlu qan itirən Şəhriyar Məmmədov təcili olaraq Göyçay rayon mərkəzi xəstəxanasına aparılaraq cərrahi əməliyyat olunub. Məlumata görə Kürtmaşı kənd sakini Şəhriyar Məmmədov qaynanasının vəfatı ilə əlaqədar ailəsi ilə birgə Göyçayın Çaxırlı kəndinə gəlib. Dəfin mərasimindən sonra Şəhriyar Məmmədov Çaxırlı kəndində aralarında baş verən dava zamanı həyat yoldaşının dayısı Mirzə Məmmədov tərəfindən döyülüb. Sonra Göyçay rayon avtovağzalının yanında qohumlar arasında baş verən növbəti dava zamanı bıçaqlama hadisəsi baş verib. Cinayəti törədən Mirzə Məmmədov hadisə yerindən qaçaraq gizlənib. Hazırda polis əməkdaşları Mirzə Məmmədovun tutularaq istintaqa təhvil verilməsi üçün əməliyyat axtarış tədbirlərini davam etdirir. Bakının Yasamal rayonunda yerləşən qəbristanlıqda yanğın baş verib. Günorta saatlarında paytaxtın Yasamal rayonu ərazisində yanğın hadisəsi baş verib. Hadisə Yasamal qəbristanlığı adlanan ərazidə qeydə alınıb. Hadisənin dəqiq səbəbləri hələ ki məlum deyil. Məlumata görə yanğın 400 kvadrat metr ərazini əhatə edib. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Yasamal rayonu üzrə yanğın söndürmə briqadası cəlb olunub. Qəbristanlığın qalan hissəsi yanğından mühafizə olunub. İlkin ehtimallara görə yanğına səbəb əraziyə yanan siqaretin atılması və yaxud da ərazidə ocaq qalanması səbəb olub. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yanğının hansı səbəbdən baş verməsini araşdırır. Heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.